O gün bir ara hanımla oldum tanış. Ne deyir mənlə ingiliscən danış. Deyir misal üçün necədür sevgilim. Mən qara gün bunları hardan bilim. İndi gör nə qədər hirslənmişəm. Kursa gedib dörd aya öyrənmişəm. I love you darling very much. Gəl bura eniyim səni maç. I want to wish you first of all. Həmişə mənim yanımda ol. I love you darling very much. Gəl bura eniyim səni maç. I want to wish you first of all. Həmişə mənim yanımda ol. Bakıya gələndən ingilislə ərəb, bəzilərin başını edibdür xərəb. Sən bunların Bakıda giyinməyinə bax, gəlib Bakını görüb sevinməyinə bax. Gündə kabab zad yeməsün, neynəsün, gedəndə Bakıdan deməsün, neynəsün. This city is lovely for us, problem zad olmur əsas. Four season Marriott holiday, vaxt eləyək bir də gedək. This city is lovely for us, problem zad olmur əsas. Four season Marriott holiday, vaxt eləyək bir də gedək. Xarici bir şirkətə getdim, açığı işlə bağlı söhbətə getdim. Soruşdum iş vaxtı maaş nədir bəs, əsas bu sistemdə qaş nədir bəs. Qarqaş mənlə ingiliscə danışdı, mənim hardan olduğumu soruşdu. Dedim Allah sit down please, bilirəm ingiliscə təmiz. I am Sadıq from Baku, ya biz Baku житни могу. Dedim Allah sit down please, bilirəm ingiliscə təmiz. I am Sadıq from Baku, ya biz Baku житни могу. Dedim Allah sit down please, bilirəm ingiliscə təmiz. I am Sadıq from Baku, ya biz Baku житни могу. Dedim Allah sit down please, bilirəm ingiliscə təmiz. I am Sadıq from Baku, я без Баку жить не могу.